Bu qarşımı yalnız güclü ağrını hiss eləmək istəyirsinizsə yoxlaya bilərsiniz. Çünki bədəninizin hər hansı bir nahiyəsinə düşsə, həmin o nahiyədə dərini parçalayacaq və oradan yeni tüklər çıxacaq. Elə bir asfaltda cüngli çıxır. İstəyir təkəl baş, istəyir tüksüz sinə belə olsa, oranı tük basacaq elə bir sanki meşədə kimi. Bunun üçün isə qazanın içinə bir uç mixey, bir uç rozmarin və 6-7 ədəd dəfnə yarpağını əlavə edirsiniz bir stəkan suda və gözəl bunu qaynadırsınız. Sonra qaynayandan sonra üstünə qab vurursunuz bir 5-6 dəqiqə ki tam hazır olsun. Ondan sonra süzürsünüz, bir flakon spreyin içinə əlavə edirsiniz. İstifadəsi üçün isə hər gecə yatmazdan öncə təmiz saçlarınızın dibinə gözəl bunu tətbiq edirsiniz. Neyse, gəlin bunun yalan olduğunu sizə izah edeyim. Qardaşın dediyi iddia biologiyaya ziddir. Nəyə görə? Çünki saç tökülməsinin əsas səbəbi genetik həssaslıqdır, hormonların, xüsusilə də ki DHT adlı hormonların problemləridir və folikulun kiçilməsi və yaxud da ki ümumiyyətlə ölməsidir. Əgər başınızdakı folikul aktiv deyilsə və ya məhv olubsa, üstünə nə püskürdürsən, tüpür oradan saç çıxmayacaq. Mixey, rozmarin, dəfnə yarpağı bunlar vitamin deyil. Bunlar ümumiyyətlə saç çıxartmaqla bağlı hər hansısa bir dərman effekti və yaxud da ki müalicəvi effekti ümumiyyətlə sahib deyillər. Saç folikullarına uyadan molekulları ümumiyyətlə daşımır. Biz bu qardaşın adını çəkdiyi mixey, rozmarin və dəfnə yarpağını qaynatdığımız zaman içindəki aktiv maddələr ümumiyyətlə parçalanır. Bir hissəsi dərdən belə keçə bilmir. Qalanı isə sadəcə olaraq ətirli sudur. Bu iyi xoşunuza gəlirsə səhərə qədər püskürdün. Bir şey bilməlisiniz ki, baş dərisi süngər deyil. O ciddi bioloji bariyerdir. Su əsaslı bitki dəmləri dərinin alt qatına, folikula və hormon mexanizmlərinə ümumiyyətlə çata bilmir. Saçlar daha parlaq görünür. Amma mövcud olan saçlar, keçəl bir insan bunu öz başına vursa heç də çıxmayacaq. Bu tip reseptlər insanlara vaxt etkisidir. Saç tökülməsində vaxt folikul etkisidir. Gecikdinsə folikul tam ölür. Və heç bir müalicə, heç bir bax belə yalançı məlhəmlər sizə kömək eləməyəcək. Saçın çıxması ilə bağlı real təsiri sübut olunmuş müəyyən elementlər var. Bu minoksidildir, bəzi hormon tənzimləyici müalicələrdir, lazer terapiyasıdır və yaxud da ümumiyyətlə saç əkilməsidir. Amma əgər saçınız tökülürsə, elə erkən mərhələdə trixoloqlara müraciət etməlisiniz. Və yeri gəlmişkən, əgər saçın çıxmırsa, sən günahkar deyilsən. Günah bax bu cür insanların elmi nağıl kimi danışmasıdır. Bitki çay rahatlaşdırır, keçəlləri xilas eləmir.